Ürəyimiz Gəncə ilə döyünür. Gəncədə dünən gecə baş verən hadisələr hər birimizi sarsıdıb və bizim işimiz hər saat Gəncədə baş verənlərlə bağlı sizi məlumatlandırmaqdır. Hörmətli tamaşaçılar, hazırda Gəncəyə bağlanırıq. Bölgəyə ezam olunmuş əməkdaşımız Elmin Bayramlı ən son məlumatları bizə təqdim edəcək. Hər vaxtın xeyir Elmin. Gəncədə hazırda vəziyyət necədir? Biz hazırda dünən ilə bu saatlarda 16 aylıq Mədinənin Balaca Mədinənin bəlkə də sonuncu dəfə öz uşaq arabası ilə gəzdiyi və 16 aylıq gözləri ilə baxdığı bir dünyadayıq və burada səhər saatlarında Mədinənin şəxsiyyət vəsiqəsi tapıldı. Mən onu sizə göstərmək istəyirəm. Burada o necə də gülür, gözləri gülür və həyata baxışını mən çatdırmaq istəyirəm. Yəni sözlərlə demək olduqca çətindir. Bu balaca körpə, bu balaca günahsız körpə hər hansısa bir vəhşiliyin qurbanıdır və Mədinədən indi bu evdə qalan isə sadəcə onun xatirələridir. Bu uşaq arabasını artıq o bir daha olmayacaq və Mədinə olmayacaq burada. Onun burada qurumayan paltarı indi tozlar içərisindədir. Mədinə bu paltarları bir daha geyinə bilməyəcək. Mədinənin yaşadığı evin həyətidir və evdən isə demək olar ki, əsər əlamət qalmayıb. Artıq ev yoxdur, ev tamam dağıdılıb, evdən əsər əlamət yoxdur və mən bir məqamı diqqətinizə çatdırmaq istəyirəm. Bu raketin təhlükəsi ilə bağlı, onun zərbə gücü ilə bağlı ki, evdən demək olar ki, heç nə yoxdur və Mədinənin cansız bədəni təxminən yaşadığı evdən bir 20 metrdə kənarda tapılıb və Mədinə kimi çox təəssüflər olsun ki, 3 az yaşlımız bu terrorun qurbanı olub. 3 az yaşlımız bu terrorun qurbanı olub. Hazırda da axtarış işləri davam edir və burada 2 uşaq itkin düşüb və hər kəs xüsusi ehtiyatla Fövqəladə Hallar Nazirliyinin xilas edilə xüsusi ehtiyatla və diqqətlə axtarışlarını davam etdirirlər ki, həmin uşaqlar sağ tapılsın, həmin uşaqlar itkin düşən uşaqlar sağ şəkildə aramıza qayıtsın və ümumilikdə isə baxdıqda görürük ki, burada bir neçə evin dağılmasından söhbət getmir. Burada artıq bir məhəllə yoxdur. Bir böyük bir məhəllədən artıq söhbət gedə bilməz və tamamilə evlər dağılıb. Burada isə insan gördükcə bir dəhşətə gələn anlar, yəni bu uşaqların əşyaları, onların məktəb ləvazimatları, onların hələ oynaya bilmədikləri təzə oyuncaqları var ki, onlar artıq bu tozun, torpağın elə dağıdılmış xəyalların arasında itib gedir. Və burada xarici medianın nümayəndələri də var. Onlar da dünən gecədən, ötən gecədən buradadırlar. Mən onların da ümumi təəssüratlarını sizlə bölüşmək istəyirəm. Onlar belə aralarında İraq və Suriyada olan hərbi jurnalistlər var ki, onlar bu vəhşəti gördükdə, bu dəhşəti gördükdə onlar özləri belə gözyaşlarını saxlaya bilmirlər. Yəni, burada günahsız insanlar olub, burada yaşayan insanlar cəbhə bölgəsindən nə qədər uzaqlıqda olublar. Buradakı insanlar, yəni, yatdığı gecə vaxtı yatdıqları yerdə bu həyata əbədi olaraq gözlərini yumublar. Yəni, buradakı vəhşət, inanın, heç bir terrorçunun etmədiyi, heç bir terrorçunun bəlkə də etməyə çəkdiyi, vicdanını sızladığı bir andır ki, burada müşahidə etdikcə görürük ki, yəni bu tamam fərqli bir situasiyadır ki, bunu bəlkə də faşistlər edərdi, bəlkə də onlardan daha betər insanlar edərdi ki, biz belə bir düşmənlə üzrəyik. Cəbhədə öz gücünü göstərə bilməyən insanlar, öz gücünü göstərə bilməyən Ermənistan silahlı qüvvələri din cəhaliyə qarşı bu cür çalışırlar, təxribat törədirlər. Elmin, əlavə bir neçə sualım olacaq. Siz oradan danışırsınız, göstərirsiniz. İnanın, biz burada çox bu faciəni hiss edirik və həqiqətən də sual vermək, davam etmək çox çətindir. Elmin, iki sualım olacaq. Onlardan biri odur ki, nə qədər insanın yaşadığı bir ərazidir? 200, 300, 500 nə qədər insan həmin o vəhşicəsinə hadisənin, həmin o terrorun törədildiyi məkanda yaşırdı? İkinci bir sualım ondan ibarətdir ki, araşdırmalar nəyə göstərir? Nə qədər raket həmin əraziyə atılıb? Xanım, mən qeyd etmək istəyirəm ki, bizim təxmini özümüzün saya bildiyimiz 8 ev idi və burada artıq evləri müəyyənləşdirmək çətindir, nisbətən çətindir. Çünki özünüz də görürsünüz, mən operatorunuz Raminə xahiş edirəm, göstərəsiniz. Bu ərazidə, bu çuxurda ev olub və artıq demək olar ki, evdən heç bünövrəsindən belə əsər əlamət yoxdur. O, atılan raketin zərbəsinin gücü evi tamamilə yox edib və o cümlədən
kənardakı evləri də yox idi. Və burada biz baxdıqda ərazi olduqca böyüydü, dağılan ərazilər. Mən təxminən, təxmini göstərsəm, deyirəm, aradasa bir 500 metr uzunluğu və bir 100 metrə yaxın da enində olan evlər. Və bunların hər birində yaşayış olub, hər birində yaşayış olub. Dünən gecə baş verən zamanda, hadisə zamanda insanlar öz evlərində olublar. Hazırda da araşdırmalar davam etdirilir və araşdırmalar davam etdirilir ki, ümumi dəyən ziyan, ümumiyyətlə, ümumi zərər nə qədərdir? Və bir məsələ də var ki, burada yaşayan insanların, belə deyək də, yəni evlərinə qonaq da gələ bilər. Hansı ki, həmin evlərdən artıq sağ bir, çox təəssüf olsun ki, yəni böyük hissəsi həlak olub. Yəni onlardan bir dəqiqləşdirilmə aparıla bilmir ki, başqa kənar bir şəxs, yəni deyək ki, həmin evdə yaşayan və ya qeydiyyatda olmayan bir insan olubmu ki, onu dəqiqləşdirsin. Çox üzr istəyirəm, ikinci sualını unutdum xanım. Elmin, dəqiq say var mı? Neçə raket atılıb Gəncəyə bu gecə? Mən qeyd etmək istəyirəm ki, xanım, ümumiyyətlə proseslər başlayan vaxtdan ayın 4-ü təxminən artıq 27-si cəfə boyu zonalarda aktivləşmə var idi və ayın 4-ü Gəncəyə raket atılıb və o müddətdən bu müddət ərzinə qədər 8 raket atılıb. Ötən gecə də Gəncədə 2 raket atılıb və maraqlı bir məqam var ki, raketlər tamamilə əks istiqamətə atılıb. Biri şəhərin şərq, digəri isə qərb istiqamətinə atılıb və hər ikisi yaşayış məntəqəsinə atılıb və birbaşa yaşayış evlərinə atılıb. Yəni bu kənar ərazidə deyək ki, hər hansısa bir idarə olsun, hər hansısa bir təşkilat olsun və yaxud da ki, digər bir dövlət qurumu yoxdur və sırf insanların yaşadığı evlərdir burada. Sırf insanların yaşadığı evlər istiqamətinə atılıb. Elmin, daha bir sualım olacaq. Hazırda axtarışlar davam edirmi və söylədin ki, 2 az yaşlı uşaq hazırda dağıntılar altındadır, onları axtarırlar. Onlardan başqa qadınların, yaşlı insanların, yəni ehtimal var mı daha nə qədərsə insan hələ də dağıntı altındadır? Xanım, axtarış olduqca diqqətli şəkildə aparılır, çünki az əvvəldə qeyd etdiyim kimi burada hələ də dəqiqləşdirilməmiş, yəni bir məlumat var ki, burada nə qədər vətəndaşımız olub, nə qədər həmyerlimiz olub və buna görə də axtarışlar davam etdirir və 2 uşaq itkin düşüb, rəsmi olaraq elan olunandır və o uşaqların da axtarışları aparır. Onunla yanaşı digər hər ehtimala yenə də bu ərazidə və ikinci raketin düşdüyü ərazidə də başqa bir şəxslərin, yenə qeyd etdiyim kimi, həmin evdə qeydiyyatda olmayan və yaxud da ki, deyək ki, qonşulardan alınan məlumatdan kənar kimisə olması ehtimalı var. Məhz bu səbəbdən də axtarışlar hələ də davam etdirilir. Qarşıdakı saatlarda yəqin ki, bununla bağlı konkret olaraq məlumat olacaq. Elmin, təşəkkür edirəm sizə. Hörmətli tamaşaçılar, Gəncəyə bağlanmışdıq. Hadisə məkanından Ermənistanın terroru nəticəsində həlak olan insanların yaşadığı evlərdən Elmin Bayramlı birbaşa məlumatları bizə təqdim edirdi. Bir daha Gəncə terrorunda həyatını itirən bütün həmvətənlərimizə Allahdan rəhmət diləyirik. Yaralılara isə Allahdan şəfa diləyirik.